Ölçəmisin hər yerində olduğu kimi Sumqayıt şəhərində də koronavirusa qarşı aparılan tədbirlər davam edir. Sanitar epidemioloji vəziyyət ciddi nəzarət altında saxlanılır. Qabaqlayıcı tədbirlər həyata keçirilir. Bildirək ki Azərbaycanda koronavirusla bağlı məsələ ölkə prezidenti İlham Əliyev tərəfindən də elə ilk gündən nəzarətdə saxlanılıb. Nazirlər kabineti 2020-ci il 30 yanvar tarixində Azərbaycan Respublikasında yeni növ koronavirus xəstəliyinin qarşısının alınması ilə bağlı fəaliyyət planını təsdiq edib. Ölkəmizdə ilk koronavirus infeksiyasına yoluxma faktı qeydə alındıqdan kimi ölkə başçısının tapşırığı ilə Nazirlər kabineti yanında operativ qərarcah yaradılıb. Sumqayıt şəhərində yaradılmış komissiya tərəfindən də şəhər sakinlərı arasında maarifləndirici ciddi tədbirlər görülür. Nazirlər kabineti yanında operativ qərar qəhmini qəbul etdiyi qərarlara və müəyyənləşdirdiyi qaydalara əməl olunmasına ciddi şəkildə nəzarət həyata keçirilir. Bildirək ki, şəhərdə fəaliyyət göstərən təhsil, səhiyyə, mədəniyyət, gənclər, sənaye, nəqliyyat, məcburi xəstəxanaların sıx məsculllaşdığı yataqxanalar, böyük ticarət mərkəzləri müntəzəm olaraq profilaktik dezinfeksiya işləri aparılıb və bu gün də aparılmaqdadır.